Biz vaxtı gəldi layihəsində bir neçə dəfə Günayı istədik dəvət eləyək verilişimizə. Çünki bayaq da özü söylədi, onun babası girov götürülərək saxlanılıb düşmənlərimiz tərəfindən və o ailənin həmin illərdə keçirdiyi sarsıntı, çətinliklər, Sumqayıta gələrək yaşamağınız və mən bilirəm ki, Günay artıq məşhurlaşandan sonra böyüdüyü həmin o şəhərciyə də qayıdıb, Sumqayıta da gedib dəfələrlə qonaq olub. Günay, bax, biraz qısa da olsa istəyirəm o illərə qayıdaq və o illərdən bura gələn Günay İbrahimli, çətinlikləri görüb də qayıdan bu yolu belə keçən Günay İbrahimli. Məli, gər ki, bugün o günləri gördünsə, artıq sənin üçün çətinlik deyə bir şey olmamalıdır. Sıfırdan başlayan biriləri üçün məncə indi daha rahat olar. Füzuldə dünyaya göz açmışam. Ümumiyyətlə, bizdə anam da, atam da Füzuldəndir. Elə bir vaxta düşdü ki, mən 91-ci ildənəm də, qaçqınçılıq vaxtında gəldi çıxdıq Sumqayıta, sonra burada gəldi Bakıya. Ümumiyyətlə, atam, anam çox vətənpərvərdilər. Onlar, yəni, belə deyək, atışma olanda, mərmilər atılanda onlar sırazı tərk eləmədilər öz şəhərlərini. Kənd bə kənd dəyişirdilər. Mən bunları xatırlamıram, bunları mənə valideynlərim danışıb deyə bilirəm. Çünki çox uşaq olmuşam, mən bir yaş, yaş yarım, heç nə xatırlamıram. Bircə onu bilirəm ki, hər şeyimizi orada qoyub, sıfırdan gəlib, burada yenidən başladıq həyatımızı davam eləməyə. 5-6 il bundan öncə Tərtər rayonunda konsert vardı və bilirsiniz də, Tərtər də kəsişmədə yerləşir. Ağdam Tərtər, Ağcabədi. Mən də bilməmişəm, yolu səhv getmişəm, gedib girmişəm Ağdama. Bir də gördüm, polislər düşüb arxanca ki, getmin orada, yəni 1 kilometr sonra minalardır da, yəni ermənilərdə olmaz, məni oradan çıxartmaq olar. Dedim, yox, mən getmirəm, oturdum maşında, ağlayıram ki, siz bura mənim öz torbağımdır, siz mənə niyə çıxardınız? İndi mən prinsipə düşmüşəm, deyirəm ki, siz mənim buradan niyə çıxardırsınız, bura mənim öz torbağımdır, çox indiyə qədər yadından çıxmaz, axırı bir tər çıxdım. Konsertə də bir az gec getdim, çünki o hava-havada deyildim.